Mingəçevirin Maqomayev küçəsi ilə Füzuli küçəsinin kəsişməsində yol qəzası qeydə alınıb. Toy karvanında olan Kia markalı avtomobil şoförün qırmızı işığının tələblərini pozaraq yoluna davam edib və hərəkətdə olan BMW markalı avtomobilin qarşısına çıxıb. İki avtomobilin toqquşması nəticəsində bir neçə nəfərin xəsarət aldığı bildirilir. Gəncədə isə Təbriz küçəsi ilə hərəkətdə olan Zakir adlı şəxsin idarə etdiyi Vaz 2107 markalı avtomobil Firdovsi küçəsindən dönmə əməliyyat edən toy karvanında olan Chevrolet markalı avtomobilə çırpılıb, Vazın sürücüsü yaralandığı üçün Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsinə göndərilib, ona tibbi yardım göstərilib, polis faktlar araşdırır. Şöbəyə təxminən 10 dəqiqə əvvəl avtoqəza nəticəsində xəsarət almış xəstə gətirilmişdir. Obyektiv müayinədə xəstədə heç bir patologiya aşkar olunmadı. Halı kafidir.